şuarlar səsləndirə-səsləndirə yol boyu irəliyirdik və polisə çox sərt müdaxilə elədilər. İndi hal-hazırda postpatrol maşında aparılan Səxavət bəy mənlə bir maşında aparıldı və polis ağlınıza gələ biləcək istənilən küçə söyüşləri, təhqirləri eləyirdi və döyürdü. Mənim özüm bizə təhqir elədilər xanımlar haqqında. Mən də qayıtdım, elə onun dediyi tərzdə cavab verdim və məni vurdu. Sonra Dilarə xanım və həmən elə yenə Səxavət bəyin yanında növbətçi isə də yenə təhqir olundu və mən yenə cavab verdim deyə yenə vurdu polis orada məni. Dedim, busunuz da siz, cinayətkarsınız. Biz çıxırıq haqsızlıq uğrunda mübarizə aparıq, deyirik azad edin, bizim özümüzü tutub aparıb döyürlər. Mən sözüm yox. Səxavət bəyinə necə vurmuş? Səxavət bəyin sifətində hə, yara izləri var. Çıxa bilsə əyər, şokolad verməsə görəcəksiniz. Maşında döydülər, polis arabasında döydülər. Xanma skoru gəlmişdi. Fərmə xanma skoru gəlmişdi. Mən özüm eşitdim, rəyir çıxdı, dedi ki, birdən həkimlə aparmaq istəyər onu, qoymun aparmağa. Dedim, necə yəni, ölməlidir burada? Dedi, hə, ölməlidir. Yəni, birinci... Yəni, icazəsiz deyə aksiya eləyibsə, dedi, nəzərə almalıdır. Yəni, biz aksiya, əslində, mən jurnalistəm, mən aksiyada iştirak etməmişəm. Sadəcə olaraq, biz aksiyanı istimailəşdirmək üçün iştirak edirdik. Polis bölməsində də, 24-də də biz getdik ki, yəni, bizim, belə deyək, jurnalist həmkarlarımız aparılmışdı. Yəni, öyrənək ki, nəyə görə aparılıb. Orada iki polis hücum çəkdi. Bütün vətəndaşların göz qarşısında mən döydü, başım tutdu pilləkənə, ondan sonra orada qaytardım, yəni üzr istəyirəm, üstümə skor gəldi. İki dəfə mən skoriya dedim ki, mənə tibbi yardım edəsin, oranın rəisi özü düşdü, şəxsən gəldi, icazə vermədi. Məni dartıb skordan düşürdülər, şahidli xanımlar skordan düşürdülər. Yəni mən burada məhkəmə zalında da dedim ki, mənim burada heç bir haqqı payım yoxdur, sadəcə mən dördüncü hakimiyyətdir. Mən işıqlandırmışam, sadəcə elə iki nəfər də polis işçisini gətirdilər ki, durun üzünəki yox, belədir. Onların da sözləri bir-birinə zid gəldi. Yəni orada hətta hakim özü belə dedi ki, əgər belədirsə, nəyə görə bu xanım əgər orada səsküy salıbsa, nəyə görə bu xanımı, belə deyək də, siz xuliqanstva ilə gətirməmsiniz, ödələduzluqla gətirməmsiniz bura, cərimə ilə gətirmişsiniz. Yəni maddələrdə ziddiyyət var idi, protokolla məktub bir-birini tamamlamırdı, yəni bir-birinin ziddinə yazılmış şeylər idi və belə şeylər var. Bundan sonra da uşağın, yəni səhər-səhər bunu bəhanə elədilər ki, səhər yəni az yaşlı uşaq var himayəndə, get səhər uşağın kağızını götür gəl. Yəni bu, mən başa düşə bilmirəm, əgər yəni, jurnalist tutulursa bir aksiyada, bizə deyir ki, 4 jurnalist, bu birinci dəfə deyə görülür, bu yəni mənə ilə gəlir dünyanın heç bir yerində görülməmiş bir şeydir. Somalidə zaten var bir şeyler. Somalidə deyil de biz Ontario Respublikada yaşayırıq. Özlərinə dedim ki, hətta orada dedim də, deyir ki siz Mehman Hüseynova azadlıq aksiyasında iştirak etmişsiniz. Mən dedim ki, gedin açın, baxın, mən heç bir, mən yəni sosial araşdırmalar aparan jurnalistəm. Ancaq sosial sorğular keçirən jurnalistəm, hal-hazırda da yəni dəvət olunmuşuq, gəlmə, yəni deyir harda xəbər tutmuşsunuz sosial şəbəkədən. Mən ona da o sualı da verdim ki, sənin hüquq mühafizə orqanı necə işləyir ki, bir həftədir gedir bu xəbər, elanlar, sizin bundan xəbəriniz yoxdur. Xəbərləri var, sadəcə vətəndaşları belə incitmək istəyirəm. Hələ cərimədirsiniz. Hər saat 11-də davam. 600 manatdan 2000 manata qədər cərimə oxundu bizə. Bir də 2 ay müddətində həbs. Yəni bunu deyirlər ki, baxın bir şey deyim sizə. Bugün həbs olunan, saxlanılan adamlar üçün əksəriyyəti birinci dəfə deyil saxlanılırıq. Bizim üçün bölməyə getmək, hakim qabağına çıxarılmaq problem deyil. Söhbət necə aparılmaqdan gedir. Mənə bugün ən çox pis təsirin o oldu. Fizik təzir, təhqir və bunu elə gözümüzün içən baxa-baxa eləyirək. Deyirəm, siz polisi cinayətkar, deyir cinayətkar, belə açıq aşkar. Yəni, bu adamlar heç kimdən çəkilmir, bunlar quldurdu. Azərbaycanda bugün güc strukturu yoxdur, qoçu strukturudur. Bax, oturublar içərdə. Budur, bax, sözüm. Yox, məni deyirlər, gəl sən də otur. Deyirəm ki, əl vurmayın, mən də əlimi beləyəm. İndi mən xoşum gəlmir, mənə polis əməkdaşı əl vursun, mən öz xoşumla gedirəm. Yenə mənə arxadan itəlir, mənim qolumdan tutur. Deyirəm, mən öz xoşumla gedirəm də, səni mənə arxadan itələməyə və nə ehtiyacı var? Yəni, belə vəhşili, belə öz başınalıq heç yerdə görünməyib. Aparlanan neçə nəfər idilər, bildir? 8, yox, bizi deməli, polis idarəsinə apardılar, 15 nəfər aparmışlar, 8-ini məhkəməyə gətirdilər, gerdə qalanların buraxılmalı idi. Qadınlar hamısı buraxılır? 3 nəfər. Oradakılar buraxılıblar. Bəyləri saxlayıblar ancaq, hə? 5 nəfər bəli bəyləri. Bizə dedilər, gedin qərar sabah saat 11-də veriləcək sizə. Bəyləri ara apardılar, bilmədik.